Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız, hər birinizi xoş gördük. Yenə Dünya Televiziyasının efirində tam səmimi evimizdən bütün Azərbaycana öz salamlarını çatdırır. Və uzaqdan yaxından bizi izləyən dəyərli tamaşaçılarımız, hər birinizə xoş istirahat arzulayırıq. Və belə deyək də, Allah ölkəmizin Ali Baş Komandanına can sağlığı versin. Bugün doğum günüdür və bütün Azərbaycanımız, hər birimiz və bütün izləyicilərimiz adından mən cənab prezidentimizi təbrik edirəm. Bugün çiçəklənən Azərbaycanımız sözün əsl mənasında bütün dünyaya öz qüdrətini, öz gücünü göstərməkdədir. Və gündən günə Azərbaycanımız çiçəklənir və biz buna görə ölkəmizin Ali Baş Komandanına öz minnətdarlığımızı bildiririk və dəmir yumruq ətrafında hər birimiz birləşərək Azərbaycanımızın belə deyək də, bütün istənilən məsələlərində cənab prezidentimizin yanındayıq. Və ona görə üzümüzdə, gözümüzdə bir təbəssüm var və bu təbəssümümüz əbəs yerə deyil, çünki ölkəmizin Ali Baş Komandanının doğum günüdür və bu doğum günü münasibəti ilə bütün kollektivimiz adından televiziyamızın rəhbərliyi başda olmaqla hər birimiz öz təbriklərimizi də çatdırırıq. Belə, başladıq əziz tamaşaçılarımız, yenə evimizdə qonaqlarımız, yenə evimizdə gözəl nəğmələrimiz, yenə evimizdə bir, belə deyim də, o isti, xoş münasibət hər halda bu evdən bütün evlərə yansıyacaq. Yansıyacaq və tamaşaçılarımız da inanıram, dünənləri o ilk qar idi. Və belə deyim də, mən tamaşaçılarımıza bir müraciət elədim ki, əziz tamaşaçılarımız, hansı rayonlarımızda qar var, hansı rayonlarımızda qar yağır, haralar o ağ örpəyə bürünür, çəkin mənə göndərin, sağ olsunlar izləyicilərimiz. Hər biri də ayrı-ayrılıqda mənə bizim WhatsApp nömrəmizdən çəkib göndərdilər. Elə insanlar oldu ki, onların o çəkilişlərini paylaşım eləyə bilmədim, amma ən azından çalışdım buna 2 saat ərzində. Bugün çox gözəl qonaqlarım var evimizdə, bugün çox gözəl insanlarla bir aradayıq və əlbəttə ki, bizim çox hörmətli psixologumuz Vəfə xanım bizimlə bərabərdir. Vəfə xanım, hər vaxtınız xeyir olsun, xoş gəlmişsiniz. Birazdan sonra gözəl nəğmələri ilə Mehriban xanım da, özü Mehriban, səsi Mehriban, mahnıları son zamanlar dillər əzbəridir bütün hər yerdə və bugün də Mehriban xanım o dillər əzbəri olan nəğmələri ilə birazdan sonra bizimlə bərabər olacaq. Vəfə xanım, xoş gəlmişsiniz. Necəsiniz? Təşəkkür edirəm dəvət üçün. Çox-çox təşəkkür edirəm. Bax, bu soyuq, qarlı bir havada bu evin ab havası bizi dəyişdirdi. Çöldə çox soyuqdur, amma burada bir isti ab hava var. Və bugün çox gözəl bir gündə, çox özəl bir gündə dəvət almışam. Və bu günlərim Azərbaycan xalqının sevimlisi, Azərbaycan xalqının dəyərli lideri. Bugün dünyada öz, deyək ki, uğurları ilə dünya liderlərini təəccübləndirə biləcək bir prezidentimizin doğum günüdür. Və bizlər üçün bu doğum günü çox önəmlidir. Çünki hər zaman cənab prezidentimiz öz doğum günlərini məcburi köçkünlərin yanında keçirirdi. Şükürlər olsun ki, artıq məcburi köçkün sözü, qaçqın sözünü cənab prezident bizim leksikamızdan çıxartdı. Artıq biz bütün bir Azərbaycandır, Qarabağ bizimdir deyə qaldırdığı yumruğun ətrafında birləşmişik. Və bu günlərim artıq mən düşünürəm ki, cənab prezident doğrudan da əsl doğum gününü, özəl gününü məhz Qarabağda, Qarabağlılarla birgə keçirməyə daha rahat keçirə biləcək. Çünki illərdir cənab prezident doğum günlərini Laçın taxta körpü deyilə məşğullaşmış məcburi köçkünlərlə keçirirdi və sonradan Ağdam ərazisində erməni top gülləsindən məruz qalmış ailələrlə keçirdi və s. Və bugün doğrudan da cənab prezidentimizin ad gününü bütün, ümumiyyətlə, bütün xalq keçirə bilər. Mən deyərdim ki, cənab prezidentimizin Azərbaycana bəxş etdiyi bütün Azərbaycan xalqı da bax bu ad gününü keçirə bilər. Cənab prezidentimiz hər zaman xalqın, millətin yanındadır və onun atdığı bütün addımlar örnəkdir. İstər nazirliklərdə, istər vətəndaş cəmiyyətlərində,
ailələrinə göstərdiyi diqqət və qayğı, istər televiziyada çalışanların hər birisinə göstərdiyi diqqət və qayğı, vətəndaşlara göstərdiyi diqqət və qayğı bariz bir nümunədir. Və buradan mən Respublika Qadınlar Cəmiyyətinin adından, 75 min qadın ordusunun adından Cənab Prezidentimizi təbrik edirəm. Var olsun ki, bizə bütün Azərbaycanı yaratdı. Qarabağ Azərbaycandır sözünü rahat şəkildə artıq deyə bilirik. Bəli, doğrudan cəmiyyətdə bizdə 75 min qadın var. Bəli. Bunlar özləri üzv olublar, yoxsa sizin cəmiyyətiniz o xanımları tapır, arayır, araşdırır, üzv edir cəmiyyətə? Yox, gəl belə deyək, bizim cəmiyyətin bu il 101 yaşı tamam olur. O cəmiyyətdir ki, bu cəmiyyət 1919-cu ildə xırda klublar şəkilində fəaliyyətə başlayıb, 20-ci ildən isə şura şəkilində 70 il mərkəzi komitənin nəzdində fəaliyyət göstərib. Şərqin və Azərbaycan ilk qadın təşkilatıdır. Bu təşkilatın yaranma səbəbinin əsası odur ki, zamanında inqilabdan sonra qadınlar öz hüquqlarını bilməsi üçün, qadınlar yazı-pozu təhsil alması üçün yaradılmış yeganə bir təşkilatdır. Və mən deyim ki, Azərbaycanın zamanında, dövründə bütün deməli, ziyalıları, müəllimləri və kolxozda fəaliyyət göstərən o, deyək ki, kolxozçularımız, belə xanımlarımız bizim o təşkilatın üzvləri olubdur və bu təşkilat keçmiş SSR-nin bütün, deməli, o ittifakda olan bütün ölkəli, deməli, respublikalarında fəaliyyət göstərib və o cümlədən də bizim 75 min üzvümüz olub. Zamanında o, demək, Ayna Sultanova tərəfindən təməli qoyulub. Sonradan onun bir çox ziyalılar, Hökümə Qurbanova, Əzizə Cəfərzadə və Akademik Zinfra Verdiyi, bugün isə bizim çox dəyərli öndərlə çiyin-çiyinə çalışmış Bahar xanım Qasımova bu misiyanı həyata keçirir. Əvvəlam, çox üzr istəyirəm. Bir şey də soruşum, sonra Nəğməli qonağımızı dəvət edəcəm. 75 min üzv dediniz. Bəli. Biz Azərbaycanımızın bütün xanımlarını buradan salamlayırıq. Deyir o, aslanın erkəyi dişisi olmaz. Bugün Azərbaycan xanımları istənilən sahədə bəylərimizlə çiyin-bəçiyinə eyni hüquqa, eyni nüfuza maliklər. Doğru. Bu danılmazdır. Sadəcə bir şey bilmək istəyirəm ki, orada ancaq ziyalı xanımlardır, yoxsa belə deyək də, haradasa ən ucqar bir dağ kəndindən bir xanım sizin cəmiyyətin üzvüdür. O da istəyir ki, cəmiyyətimizə nəyəsə bir faydası toxunsun. Belə bir xanımlar var cəmiyyətdə? Təbii ki, biz 64 xarici ölkə ilə əlaqələrimiz var və digər Azərbaycanın bütün rayonlarında bizim cəmiyyət sədrlərimiz var. Bizdə qadınların fərqi yoxdur. Bu günlərin kət təsərrüfatında çalışan xanımlar, evdar xanımlar bizim cəmiyyətin üzvləridir. Təkcə ziyalılar deyil. Azərbaycan qadını deyəndə biz bütün Azərbaycan qadını nəzərdə tuturuq. Heç şey olsun Azərbaycan xanımlarına. Əziz tamaşaçılarımız, proqramımızda bilirsiniz ki, evimizdə hər gün bizim dəyərli sənət dostlarımız qonaq olurlar. Mən bir gözəl xanımı bura dəvət eləmək istəyirəm. İfası ilə, o sevdiyiniz ifası ilə əlbəttə ki, Mehriban xanım gələcək. Səsi Mehriban, özü Mehriban. Dinləyək. Buyur Mehriban, gəl. Sen, yürek param san benim, özüm sen, benim sen, yürek.
Hanım, hoş gelmişsiniz, sefa getirmişsiniz. Her vaxtın xeyir olsun. Həqiqətən nurlu sabahda. Çok güzel, dar, yağış yağır. Hava soyuq. Mahnıya uyğun oxudun ha? Yoxsa qurbanlığını belə tərtib eləyibdi. Havaya, apavaya uyğun. Hal-hazırdan burada bir yağış yağır ki, deyir o tutuşundan güvələ. Hoş gəlmişsən. Xoş gördük hər birinci gözəl xanımımızı salamlayırıq. Teşekkür ederim. Bir daha xoş gördük sənin Ay Samir, ekran qarşısında eləşən tamaşaçılarımızı salamlayırıq təbii ki. Bilirəm ki, hava soyuqdur, hamı girib qəşəngcən evə, oturub özdəki rayon cəmaatı da keçin qalayan kimi, odunu qoyan kimi, hamı oturub qəşəngcən bizə baxır. Belə bir deyim, Dövbə xanım, indi bu dəqiqə Azərbaycanımızın elə bir ucqar dağ kəndi yoxdur ki, orada qazlaşdırılmamış olsun. Doğru. Hər yerdə qaz var, maşallah elə deyirdik ki, ora qaz çəkilsin, bura qaz çəkilsin, bütün kənd kəsəklərimizə qazımız. Amma elə bir ki, qış olanda istəyirək ki, odun peçinin səsi gəlsin. Tam doğru, tam doğru. Anam ürək məxsus olaraq odun peçin istəyir. Üstündə nə bilim, yemək bişsin, çay qaynasın. Elə bil ki, o qışın onda yaşayırsan. Samim, deməli, onu görən insanlar daha çox istəyir. Çünki biz o odun peçinin qoxusunda böyümüşük. Uşaqlığımız o dövrlərə təsadüf edir. Mən özümə deyirəm, siz gəncsiniz deyirəm. Biz də görmüşük. Amma ki, biz elə bir ki, maisirləşdikcə keçmişimizi bir balaca kənara qoymuş oluruq. Amma yenə də regionlara gedərkən, bəzən bu qonaq evləri filan, bu xırda domiklər var ki, evciklər, onların içində odun peçlər olur və sevə-sevə hamı şəkil çəkdirir. Və düşünürəm ki, o dövrlər doğrudan da qayğısız, daha gözəl illər idi. Nə qədər masirləşsək də, qayğılarımız o qədər də çox alır. Məncə inanıram ki, həqiqətən o adətlərimiz, ənənələrimiz yerinə gələcək. Çünki torbaqlarımız alınıb, burada yaddaşan qohumlar, hansı köçəcək, doğumlaşacaqlar kənddə. Hamı yenə əvvəlki kimi, kəndin abu havası yenə yerindədir. Yerindədir. Hamı mehribansı, bu kəndə gedib görürük də. Yəni, hamı birbirinə, ay qonşu, ay gülçəklər, oradan mənə baxıyorum. Abi, çörək istəyirlər. Yox, az var bir yavrusu çörək deyilmiş ki. Birazdan bişirim qaytaracaq. Amma nə gözəldir o. Bax, orada səmimiyyət var, orada mehribanlıq var, orada bərabərlik var. Yəni, kənd havası elədir ki, kənd yeri elədir ki, məsələn, mən buradan qohumlarımı da salamlayıram. Ağcəbədinin bir Şərəfxanlı kəndi var, orada mənim qohumlarım çoxdur. İstədiyiniz vaxtda qapılarını döysəniz, üzünüz açıqdır. Ağcəbədinin Şərəfxanlı, Hindarxı kətləri, anamın qohumları var. Mən buradan Şəfqə xalamı salamlayıram. Siz inanın ki, orada yol qırağı devləri, oradan keçəndə, hansı anda içəri girsən, o kənd abı havası, tez bir cücə kəs, çolpa kəsin, bizdə belə deyərlər. Orada pişən yeməklərin dadı gözəldir. Hərdən mən rayon toylarına gedəndə hevslənirəm ki, qabaq odun üstündə bir yemək pişirir, ət, kartoşka. İndi də pişirirlər. Pişirirlər, amma elə bir ki, o dad dəyişib. Yox, dəyişməyib. İndi sən kənd toylarında ocaqda pişirirlər, amma çox zaman pişir verirlər o yemək. Sadəcə olaraq qazda pişirirlər. Yox, qazda pişirməyin, xayiş edirik. Pişirməyin, çox xayiş edirik. Nə gedəcək ki, bir toyun yeməyində nə qədər odun ocaq gedəcək ki? Rayonda toy deyəndə tez deyirdim ki, o ətdən, kartoşkadan yeməyə gələr. Yox, adamdan da yemək isi gəlir. Həqiqətən. Bir şey, Mehrim hanım, bir şey deyim sənə. Biz yayda, bu yay çox az oldum, burada başqa yerə istilahinə geçmişdim. Amma, məsələn, bundan öncəki yaylarımızda mən xüsusi bir düzəltmişəm. Hər gün, gündə bir dəfə də olsa, o istidə belə ocaq qalıyırdım, evdəkiləri məcbur edim ki, çöldə pişirəyim. Çayı da orada qaynadırdıq, yeməyi də orada pişirirdik.
bütün xalam uşaqlarımız da, qonşular idi. Hamısı gəlirlər bizə yeməyə. Deyirəm, bilirsiniz nəyə gəlirlər? Orada kartof da qızarsan dadı başqa olur. Adı Allahın doğrasını bişirirlər orada. Dadı bir başqa olur. Təbii. Mən çox təbii. Üzr istəyirəm. Buyurun qızım. İş görmürdüm. Yəni nə mənalı iş görmürəm. Vaxtı hesab. Hə, bəli, başa düşürəm. Yayda nəsə bir gün gördüm ki, işıqlarım söndü. Qazlarım söndü. Axşamdan da inanırsan yaydı, yay olduğuna baxma. Hən gəl nətər yeməsə. İnan Allah ki, dilim ağzımda yanırsan. Hər durmuşam ki, çay içəcəm də, ölürəm susundan. Ya təsəvvür elə. Durdum ona gördüm, ay Allah, nə çay var. Nə yemək var. Nə yemək var, nə su var. Yeməyə heç boş verir, su yeməkdə böyülür. Mən heç bir çay içmədim. Durdum çöldə qaynatdın. Mən nə qayrım, mən nətəri bizə məndə həyat evində yaşayıram. Durdum, dedim, verin projeyi, nədir? Çoxdan da qaynatmırdım. Evdə samavar nə, heç nədə yox, spirt də tapmadım evdə. Quranan da olsun ki, götürəm heç olmasa bunu şey eləyəm, spirt deyəm. Nəysə, durdum, əşəkçərə bıçağı qoydum, evdə bir iki dənə taxta vardı, onun üstünə, üstündən ət döyəndən vurdum, elədim, hamısı. Əsli qaladın. Bir dənə çay dəmlədim, bir dənə çay dəmlədim. Bəlkə də əziyyətdə də ona görə adamı ləzzət edir, hə? Həm əziyyətdə həm də ki, gəlin etiraf edək ki, təbiyyədə, bax o damcı damcı qızır və qaynayır, amma qazın üzərinə qoyanda, buradan da qaynayır. Mən sənə bir şey deyim, ha, bax o dövrlərdə niyə xəstəliklər az idi? Niyə, məsəl üçün, insanların canı çox ağrımırdı? İndi marketlərdən çox apteklərdədir insanlar, qlöq-qlöq dərman aparırlar. Kimi dindirsən, o günlər bir həkimlərimizlə söhbət deyir, sağlam adam yoxdur. Gedin check-up müayinəyə, kimdəsə haradasa nəsə problem var, bir narahatçılıq var. Və bilirsiniz nəyə görə idi? Çünki o əvvəllər bir toyuğu bişirirdilər, evdə 9-8 nəfər ailə var idi. Elə çatırdı, nə qədər suyu datdı, kartofu. Ay, indi bir dənə toyuq aparsan, uşaq qoyur qabağını, deyir, mənim dedim, özüm yiyəcəm buna. Çünki toyuq... Elə bir hər şeyin bərəkəti də qaçır. Bərəkəti qaçır, həm də toyuq-toyuq deyil. Hərdən bizim mən uşaqlara deyirəm ki, deyirəm, ama kət toyuğu alma, biz də axı ağız dadımız ona uyğundur. Mən deyirəm ki, o toyuqların dadı yoxdur. Sadəcə rezin yersən sanki, mən belə incələcəm. Əvvəlki toyuqlar da yoxdur. İndi hamısın aparatda çıxardırlar. Kət toyuğu yiyə bilmirsən? Broiler toyuqları. Mən də yemirəm. Heç kebabım belə yemirəm. Mən də yemirəm. Pendir çörək yiyirəm yavan. İnanın ki, kənd toyuğu olmasa, nə bilim, kənddən gəlmiş yumurta olmasa, mən yemirəm. İndi yalan deməyim, şirniyyatasa da istifadə edirlər. Bu normaldır o. Fabrik broiler yumurtaları. Amma məsəl üçün, mən olmasa, pendir çörək yiyirəm, yalan çörək yiyirəm. Yiyə bilmirəm, day başa dönüm. Evdə mənə valla gülürlər çox vaxt. Əslində, sağlam qida vacibdir bugünkü dövrümüzdə. Çox vacibdir. Çox vacibdir, bəli. Çox vacibdir. Bacımı salamlayıram bura. Bacım da səni çox belə şey edib. Əziz deyir. Ancaq əziz deyir, bişirir, töküldən ancaq. Çox sağ ol. Bu arada Mehriban, bilirəm, biraz tələm-tələsiyə olub. Mehriban xanımginin gəlinlərini mən xüsusi salamlayıram. Mən bilirəm ki, çox gözəl əl qabiliyyəti var o bacımızın. Çünki dəfələrlə olub, bizə hamısı yadımda da Mehriban, bu dəfə gələndə Blinçik tortu göndərmişdir. Biləm, dedin qardaşının... Yox, bacısının toyuydu. Elə onu təbrik edirəm buradan Çinarə xanımı və onun gözəl, yaraşıqlı bəyini təbrik edirəm. Allah qorusun, inşallah nişanlarında ola bilmədim. Toyunda olarsan. Bəli, hərbiçidir. Buradan salamlayırıq təbii ki. Onun toyunda təmənnasız olmalıdır, biz? Təbii ki, təbii ki. Yaddan çıxartma məni. Bax, buradan deyirəm, amma birdən... Təmənnasız gəlim o toyumuzu mən idarə edərəm. Yəni, inşallah. Təbrik edirəm, qoşa qarsınlar inşallah. Ondan da qabaq mənə rəngli-rəngli şaftarlar, zadlar bişirib göndərmişdən, yadındadır. Hətta sən üçün Samir adını yazıb göndərdim. Onu da hazırlayıb. Hə, əlbəttə ki. Mən elə bilmən onu almışsam. Yu, almamışam, özü hazırlayır. Hə. Vəfə xanım, bax, bəx Vəfə xanımın göstərəcəm indi. Gəlinin də qəşəng əl qabiliyyəti var. Və telefonda görsətdi. Bax, əl samasaslarımız. Görürsünüz nə gözəl əl işidir. Bu, onun indi hələ bir dənə əl işi də. Məsələn, qeyri-adi, kreativ bir hədiyyətdə, heç kimdə olmayan. Heç kimdə olmayandı. Heç kimdə olmayandı, özü düzəldir. Ola bilər ki, mən satışda olsaydı, bundan çox olardı. Ona görə də mənim üçün çox dəyərlidir. Bunu aparacağım evi bu arada. Bax, Samir müəllim, Azərbaycan qadını budur. Mən bacarmıram sözünü deyən insanlara mən acıq baxam. Sən mənim gəlinimin haradadır, onu bir dənə baxam. Vəfə xanımda bu arada bu yaxınlarda oğlu evləndirdi. Allah xoşbəxt eləsin. Aygündür gəlinin adı. Aygün bacımız da buradan salamlayıram. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Vəfə xanımın iki oğlu var. Baxın,
Məsələn, saçlarımız. Bax, Azərbaycan xanımlarının ər qabiliyyəti. Evdə oturub, ali təhsilli xanımdır. Ali təhsilli xanımdır. Hər iki çalışmır. Amma, bak, görürsünüz, nə gözəl bir şey toxuyub. Saməm, onu internetdə baxıb, alıb internet vasitəsilə öyrənə-öyrənə toxuyub. Və mən dedim ki, ilk alıcınız da mənəm. Bax, özü, öz əli ilə... Bax, görürsünüz bu adiyalı. Bax, özü öz əli ilə toxuyub uşaqlar üçün, güzel, balacılarım güzel. Üçün adiyalı. Adı neydi? Aygün. Aygün bacımızı sağlamak. İnşallah, adım var ki, əlindən iş görür. Neyini, sən çay getirmir. Narahat olma. Çay getirir, narahat olur. Adam var ki, əlindən iş gəlmir. Şükürlər olsun ki... Bəzən deyirlər ki, əlindən iş gəlməyənlərin... Bəxti şişə olur. Yox, yox, biz bizdə yalan. Yalan söhbət də. Qarabağ söhbəti eləməyək, yer söhbəti eləməyək. Amma reallıqdır bu. Bəli, bəli. Ancaq biz valla həqiqətən əziyyətə öyrənmiş bir insanlarıq. Doğrudan-buradan salamlayıram hər kəsi. Əmilərimi, dayılarımı, məni tanıyan hər kəsi salamlayıram. Əsasən də Ağdam və Beyləqandan baxanlar. Ağdam, Beyləqan. Hər kəsi. Beyləqanda yaşayan bütün qohumlarımı salamlayıram. Bir şey söyləyim. Bir şey söyləyim. Bugün təsadüfən iki Ağdamlını bir yerə çağırmışam. Çox sağ ol. Mehmet, sən Ağdamdan hansı kəndindənsən? Biz Əfətdi, amma Əfətli. Ən çox mən Beyləqanda böyüdüyüm üçün ən çox deyirəm, mən Beyləqanlıyam. Beyləqanda məcburi köçkün kimi yaşanırsınız. Yox, xeyr, yox. Xeyr, biz köçkün deyilik. Rəfəq hanım, siz hardan? Mən Ağdamın özündənəm, ata yurdum Vidadi küçəsi, qaynata yurdum Zərdabi 27. Mən Ağdamlıyam, Ağdamlı olmağımla da qürur duyuram. Qürur duyuruq Azərbaycanımızla. Bəli, çünki Ağdamlılar bilirsiniz ki, bəlkə də regionlarda ən zəhmətkeş, məcburi köçkün düşmüş rayonların içərisində, ən zəhmətkeş Qarabağlıların içərisində Ağdamlılardır. Və çox maraqlıdır ki, burada üç Qarabağlı oturub. Samir özü də Füzulidəndir. Doğrudan o dəmir yumruq bizi necə birləşdirdi? Və inşallah ki, əziz tamaşaçılarımız, şükürlər olsun bu günümüzə. Allah cənab prezidentimizi qorusun, Azərbaycanımızın rəşadətli ordusunu qorusun. Şəhidlərimizə Allahdan gəni-gəni rəhmət diləyirik. Allah qazilərimizə can sağlığı versin. Tez bir zamanda sağalsınlar, səhətlərinə, sağlıqlarına qovuşsunlar. Və bu milləti Rəbbim qorusun. Bu milləti Rəbbim Türkü qorusun. Rəbbim Türkü qorusun və artıq biz Qarabağdayıq. Mehriban xanım bayaqları söylədi. Hamımızın, indi şükürlər olsun Allaha, hər kəs, heç kim bu dəqiqə pis çıxmasın, küçədə yaşamır. Hamının azdan çoxdan evi də var, eşiyi də var, ondan sonra günü də var, güzarəni də var, hər bir şey gözəldir. Amma bu gözəlliyin içində çatışmayan bir şey var, o Qarabağ həsrəti idi. Mən, məsələn, evdə otururdu, bir də görürsün, atam otururdu, torpaqlardan bir xəbər yoxdur, bu torpaqlarımız düşmən tapdağından azad olunmamışdan öncə. Elə hey insanlar bunu soruşurdu. Bilirsiniz, bir gün də olsun biz Qarabağı yaddan çıxartmadıq. Özümüz burada olsaq da arzu olaraq, kimə söz verirdin ki, ən böyük arzun nədir və yaxud bayram təbrik elə, adi toyda çağırırsan ki, bəyə gəlinə xeyir dua ver, birinci arzularını bildirirdilər ki, gün o gün olsun bu toy Qarabağda olsun. Bunların qulaqlarının toyu Qarabağ. Danışan dil dodağım, tərkəman Qarabağ, Qarabağ can Qarabağ ana yurdum, Qarabağ can Qarabağ ana yurdum. Bu çəmənlərdə gəzir Vaqifi şux gözəli, ruhunu burdan alır Natavanın qəzəli, ruhunu burdan alır Natavanın qəzəli. Anadır arzularım hər zaman Qarabağ, danışan dil dodağım tərkaman Qarabağ, Qarabağ can Qarabağ ana yurdum, Qarabağ can Qarabağ ana yurdum ya. Hanım, mənim, bəs
Deyirlər səhər-səhər müğənnilərin səsi işləmir. Bu necə işlədir? Maşallah, hə. Deməli... Yəni, Mehribana qıraqdan baxan elə bilir ki, Mehriban ancaq fonoqram oxuyor. Mehriban, mən Mehribanla Kürdəmirdə, ondan sonra çox yerlərimizdə toy... Bir o, getdik çox üzrə istəyir, Mehriban xanım. Bir toya getmişdik, hansı rayonu idi, yadımdan çıxıb. Oğlan oxuyanı mən belə görməmişəm. Adətən oxuyan gedəndə belə deyir, qoy oğlan da oxusun. Dur, indi sən oxu. Mehriban xanım oğlan deyir ki, sən otorda oxuma. Dincə. Dincə, oğlan, toyda ağzını açmadı. Toy başlayandan qutarana qədər ancaq Mehriban oxuyubdu. Elə bizdə də bu toy ərəfəsində belə bir şey oldu. Deməli, bir ansambl gətirmişdik, çox gözəl bir ansambl idi. Mən bizim toyda iştirak edən bütün sənətçi dostlarımıza təşəkkür edirəm. Eşitdim, hamısı yanımda imişdə. Hər kəs yanımda oldu, nasıl bir ikisə də vaxt çatmadı, çox utandım ona görə. Və çıxanda ansamblın rəhbəri dedi ki, çox gözəl bir sənətçidir. Dedik ki, Əfnə xanım, mən ilk dəfədir ki, toya gəlirəm, cəmi bir mahnı oxuyuram. Dedim, növbət toylarda inşallah oxuyarsınız. Bəbə, sən xeyirdən şərdən qalmayan insansan axı. Sən heç yerdən qalmırsan. Hədə, mən dostlarımı dəyərləndirməyi sevirəm. Mən dost etməyi sevirəm. Adamın nə qədər işin gücü olsa da, ümumiyyətcə, bax, indi mən belə pis çıxmasında, Vəfa xanımın oğlunun toyunda, Mehriban, gedə bilmədim. Həmin günü mənim başqa bir məclisim vardı, toyum var idi. Amma hədiyəni göndərmişdi. Amma bu qanundur da, toya getməmsənsə, səndən ibarət deyir ki, evdə oğlum var, göndərə bilərəm. Nə bilim, ali üzvlərimizdən göndərə bilərəm. Hə, heç nə qədər. Mütləq, adam var, işim oldu, gələ bilmədim. Bizim o prodüsor sənənin toyuna deyir ki, filan kəs gəlmədi toyuma, filan kəs gəlmədi. Deyirəm, axı, sən getmişdin onun toyuna, nə əcəb gəlmədi? Deyir, valla, gəlmədi toyuma. Toyun sabahsı, deyir, toyun var idi. Deyir, toyun səhərsi yığdım ki, zəhmət olmasa filan kəs xanım. Mən sizin toyunuza gəlmişəm, filan qədər də pul yazdırmışam, pulumu vurun kartıma. Deyir, kartımı attım, valla. Kartımı attım. İndi biri var bir nəfər gəlməyə, biri var iki nəfər gəlməyə, deyir, 20 nəfərə yaxın adam gəlməmişdi. Hamısına kartımı göndərdim ki, təcili pulu vurun kartıma, təcili özdə. Şükürlər olsun, şükürlər olsun ki... Sən getmədiklərində gəlmişdi. Hə, şükürlər olsun ki, ətrafımdakı dostlarım və heç xeyrində iştirak edə bilməmişik. Yəni, hələ ki, xeyr şər etməyib, getməmişik, amma hər kəs iştirak etdi və mən çox təşəkkür edirəm. Mən o birisi mövzuya qayıtmaq istəyirəm. Bu işğaldan sonra mən Ağdam yaşadı oldum. Oldu? Bəli, qeyri-hökumət təşkilatlarına, prezident yanında qeyri-hökumət təşkilatlarına dəstək agentliyinin xətti ilə mən Ağdamda oldum. Şükür. Düzdür, Ağdamda oldum, Ağdamın havasını uddum, amma mən o Ağdamı görmədim. Daşımız, divarımız da əriyib gidib Samir. Daş üstündə daş, məsəl üçün kadrlar göstərirlər, yalnız 2-3 bina var ki, onların ön hissəsində mən öz küçəmizə qədər getdim. Çünki tam bayraq meydanı bizim küçənin başıdır. Tapa bildim evini? Tapa bildim, hə, düzdür. Təxmini, yəni küçəmizin başında olan bayraq meydanı evimizin səmtini çox rahat şəkildə bizə izah edir. Çünki biz imarət ətrafında yaşayırdıq. Düz imarəti tam dağıtmayıblar, düzdür, məruz qalıb. O qədim abidələrimiz, amma haradasa gen abidənin belə özülü durur. Mən inanırsız, istəyirdim torpağı öpəm, dedim ətrafda birdən nəsə yanlış olar. Çünki mən o torpaqları hər dəfə sizin də verilişlərdə və mən orada böyüdüyüm üçün mən ora çox bağlıydım. Və mən yeri əyilib öpə bilmədim. Bizim o Qarabağların bir avdal qəhrəmanımızda, o yaşlı adam idi, o çatan kimi... Uvandı torpağın üstə, başladı onu öpmək, dedi, məni çəkməyin, mən bu torpağı öpmək istəyirəm. Və mən də o abidənin kənarına getdim, onu qucaqladım, o qədər ağladım ki, sanki oradan evimizə baxdım, atalanalı güllərimi xatırladım, uşaqlığımı xatırladım və deyim ki, kəş ki, valideynlərimiz heç olmasa bu sorağı duyaydı və Şuşaya getdik. İkinci dəfə Şuşa elə həmin Şuşadır. Aba havası, dağılmış binalarımız var, mərmiyə məruz qalmış binalarımız var. Amma elə həmin Şuşadır. Həmin Şuşadır. Vəfat, bir şey istəyirəm sənə. Buyurun. İnşallah ki, o dağıdılmış, işğala məruz qalmış, bizim yerlərimiz, yurt yuvalarımız ondan da gözəl olacaq. İnşallah. Çünki Azərbaycanımızın başında dayanan Ali Baş komandanımız var. Və bizim Azərbaycanımızın bölgələri, necə ki, digər bölgələrimiz bu günləri hansısa bir ucqar kəndə gedir, elə bir şəhərə gedir ya. Qarabağımız
bir cennet məkanlığını bir daha özünde gösterecek ve hava limanları artık Füzuli rayonunda hava limanı istifadeye verildi. Cənab Prezidentimiz tarafından biz onu izledik açılışını. İnşallah ki dünyada insan kalmayacak. Herkes Qarabağı görmeye gelecek. Ve bu mütləq mənada belə olacak. Reklamlarımız da efirimizde, əziz tamaşaçılarımız reklamlardan qaydan kimi Mehribanın ifasıyla qaydaq. Ve ne sözünüz, ne hesabınız varsa bizim WhatsApp'ımızda açıq doğru yazabilirsiniz. Reklamlar. Gizlederim seni gözümün karasında, iki taşın arasında. Taparsan beni dünyanın harasında, iki taşın arasında. Gizlederim seni gözümün karasında, İki taşın arasında. Taparsan beni dünyanın arasında, İki taşın arasında. Hara gittim, hara neyledim, dert mene güman oldu. Hiç üzülme, yine üzülme, yine sana olan oldu. Bir defa güldürmedi beni, ne de mehriban oldu. Artık ertrinde duyulur otağımın havasında. Taparsan beni dünyanın harasında, iki taşın arasında. Gizlederim seni gözümün karasında, iki taşın arasında. Taparsan beni dünyanın harasında, iki taşın arasında. Gənclərin çox sevdiyi bir, bir də deyək ki, xəyanətə uğramış insanlar bu mahnı çox sevdi. Əslində, mən də bəyənmişdim, amma müəllifi kim idi bilmirdim, indi belə üzdən tanımırdım, çox şad oldum. Təşəkkür edirəm. Mehriban kim yazıb bu mahnını? Turaq Sədalı. Turaq Sədalı. Belə deyim də, indi Mehriban çoxdan da oxuyur, amma biri, yoxsa iki il olar bu mahnıların? İki ildir. İki ildir ki, elə bir ki, özünü tapdın. Başa düşdün ki, sənin mahnılar... Mehriban qoydu. İllərim demişəm ki, ya o tərəf olmaqdır ya da bu tərəf. Hələ o tərəf deyil. Yox da, yəni. Hamı. Bəli. Əladır, maşallah. Var belə ümid bəslədiyin hansısa ki, bu mahnı əla olacaq. Almışsan mahnılar, yoxsa hələ alacaqsan? Almışam, yeni mahnılarımız var. Yusuf İbrahimovdan indi inşallah çıxardacam, çox yerlidir. Belə deyək, oradan salamlayırıq Hüsal bəy də. Çalışmaq... Çalışırsan, çalışırsan söz yoxdur. İnsanın şansı da olmalıdır. Hərdən bir deyirəm ki, yox, mən öz-özümə gilə eləyirəm. Ay, mənim bəxtim yoxdur, ay, mənim şansım yoxdur. Deyirlər ki, ay, sən şansın olmasa, o qədər müğənnilərin içində ən azından bir balaca da olsa sevilmişsən mi? Buna şükür eləyirəm. Tam doğru deyiblər. Hə? Tam doğru deyiblər. Bu qədər müğənnilə çoxluğunun içində. Şükür olsun, ay Allah sənə.
Sən neynəmək istəyirsən ki? Nə olur? YouTube-da baxışın çoxdur. Bax, bu mahnıda baxışın çoxdur. Milyonlarla izləsin. Çünki mən də o YouTube-da baxmışdım. Bu mahnı qarşıma çıxmışdı, dinləmişdim. Amma yenə deyirəm, üzbəyəz olmamız daha yaxşı oldu. Çox üzr istəyirəm. Mən sponsorlarımız haqqında məlumat vermək istəyirəm. Ona görə, çünki sponsor vaxtıdır. Məlumat verim, ondan sonra Vəfa xanım danışacaq gözəl söz söhbətlərimizdən. Deməli, başlamaq istəyirəm, hörmətli tamaşaçılarımız, Artex NF-dən. Oynaq ağrıları və revmatizm həyat tərzimizi kəskin pozur. Bu problemlərə qarşı yeni Artex NF xüsusi olaraq yaradılmışdır. Artex NF qığırdaq toxmasını qidalandıran glikozimin, naftalan yağı və xüsusi müalicəvi bitki ekstratı ilə zənginləşmiş unikal bir vasitədir. Artex NF ağrı, spazm və iltihab əleyhinə də çox gözəl təsir göstərir. Zədələnmiş qığırdaq toxmasının bərpasını sürətləndirərək hərəkətliyini rahatlaşdırır. Bu arada qeyd edim ki, mən özüm də illər idi ki, deməli, qığırdağımdan dizimdəki bir ağrı var idi ki, məni narahat eləyirdi və bu narahatçılığı əziz tamaşaçılarımız inanın ki, Artex NF ilə aradan qaldırıram. Bir balaca düzdə ağrım qalıbdır, amma əvvəlkilərə nisbətən daha çox yaxşıyam. Bütün apteklərdə var, xəbər alın, soruşun. Təşəkkürlərim olacaq Milan VIP Hospitalına, Bakı şəhərində Nərman Nərmanov rayonu, Əhməd Rəcəbli 1/21-də yerləşir. Bütün xəstəliklərlə bağlı müayinələrə və müalicələrə üz tuta bilərsiniz. Həkimlərin qəbuluna 25%, tibbi müayinələrə 20% indirimlər var. Təşəkkürlər. Təşəkkürlər Milan Hospitalına. Təşəkkürlərim olacaq kimə? Təşəkkürlərim King Məşət avadanlıqlarınadır. Hal-hazırda indirimlər var Mehriban. Təzə evi və Al King'in gözəl Məşət avadanlıqları ilə doldu. 40-50% bayramla əlaqəli indirimlərimiz var. Yararlanın sədərəkdə tanımayan, bilməyən yoxdur. 19-cu sıranın girişində yerləşirlər. Meros xalça dünyasında da indirimlər nə indirimlər? 50% indirimlərlə yanaşı 3 xalça 150 manata kampaniyası hələ də davam edir. Tüllər, ipəklər 5-cə manatdan başlayır qiymətlər. Mütləq sədərək bazarına Merinosun topdan satış nöqtəsinə gəlin. Miracle Otelə getməyən varsa mütləq getsin. Miracle Otel həm də ailəvi bir istirahət məkanıdır. 31 dekabrda əziz tamaşaçılarımız xüsusi bir proqram olacaq Miracle Oteldə. Dostlarla, ailə üzvlərinizlə hər birinizi Pirşağada yerləşən düz bir novxanı çimərliyinə yaxınlıqda Miracle Otelə dəvət edirəm. Gedin, baxın, görün nə gözəl bir məkanda. Bu arada Mangal Üstü restoranı da bizimlə bərabərdir. Milli və Avropa mətbəxinin gözəl təyəmləri ilə Mangal Üstü restoranına hər birinizi dəvət edirəm. Xüsusilə həftə sonları şov proqramlar olur. Mən özüm də orada proqramdayam. Xüsusən 31 dekabrda əgər ailə üzvlərinizlə, dostlarla, kollektivlə yeni ili bir yerdə qarşılamaq istəyirsiniz, mütləq Mangal Üstü restoranına gəlin. Mən də gecə boyunca sizlərlə bərabər məhz o ünvandayam. Mənim təşəkkürlərim olacaq patrontumlarına, dadlı, ləzzətli, keyfiyyətli patrontumları bütün supermarketlərdə var. Alın, dadına baxın. Təşəkkürlər. Təşəkkürlər sponsorlarımıza. Hə, Vəfa xanım. Bəli. Bugün zövqlərimiz də dəyişib, musiqi zövqlərimiz. Düzdürmü? Çox. Valla, indi düzdür. Bizim köhnə ötən əsrin ifaçıları, onlar vaxtında, zamanında sözlərini deyiblər. Amma nə qədər də sözlərini desələr, bugün gənclərimiz bugün gündəmdə olan ifaçılara qulaq asırlar. Amma sizcə normal deyilmi? İndi bilmirəm, normaldır, yoxsa anormaldır, amma ona qulaq asırlar. Mən Vəfaya deyə bilmərəm ki, sən bu günləri, Vəfa, Mehribana qulaq asma, Şokət Ələkbəroğaya qulaq as. Məsələn, bir dəfə bizim Respublikamızın xalq artisti Könül xanım Xasiyeva verilişimdə qonaq idi. Təsadüfən oğlum da hazırlıq kursundan gəldi. İndi mən deyim ki, oğlum, get görüşməsi Könül xanımı, deyir, ata kimdir, bir arvad. Deyirəm, necə yəni, bizim xalq artistimizdir. Yolda danlamışam ki, sən qulaq asmasan da tanımalısan bunları, bu cür sənətkarlarımızı tanımalısan. İndi sən bayaqlar deyilsən, bu qədər kütlə məni istəyirsə, bəs, Mehriban,
Səni müəyyən mən insan özü adam özü özünü görmür də. Səni bu gün gənclərimiz daha çox izləyirlər. Məsəl üçün dinləyirlər. Bunun özü böyük bir uğurdur sənətdə. İndi Vəfa xanım siz belə deyək də, biz də zamanında, məsəl üçün, Bonim qrupuna qulaq asırdıq. Məsəl ki, Şövkət Ələkbərova biz gənc olanda bizə çatmırdı. Amma mən indi Şövkət Ələkbərovanın mahnıları ilə deyirəm ki, orada nəfəs alıram. Rəşid Behbudovdan nəfəs alıram. Amma zamanında yeni yetmə olanda biz də dinləməmişik. Bir də bir şey deyim, mən bir şey qeyd eləməyəm. Həqiqətən, həmişə ürəyimdə qalıb, buyurun deyim. Bax, belə deyək. Keçmiş mahnılarımız var da, necə sakit gedir. Bax, gəlib ilk bahar, çağlayır sular. Klasik bəstəkar musiqiləri. Gönlər söyləyir, quşların səsi. Gör, nə güzəl çıxır. Onlar hər birisi bunu belə oxuyub. Elə bil ki, ağzından zümzüm eləyib. Bugünkü gündə hamıya xoşdur o musiqilər. Bunu, məsəl üçün, hər müğənni təbii ki, oxuya bilməz, amma çox müğənnilərimiz var ki, oxuya bilər. Məsəl üçün, mənə heç kim deyə bilməz ki, sən onu oxuya bilmirsən. Yəni, mən bunu əminliklə deyirəm. Zatən oxudunuz, çox da gözəl oxudunuz. Mən yerində oxuyuram. Biri var ki, insan yerindən çıxmalıdır, mahnını olduğu kimi oxumalıdır. Biri də var ki, mahnını oxuya bilmir, yəni, bərbad edir. Gələni oxuyur. Bir də sən söz deyim, iki daşın arasında nə qədər izləməsi var? Heç vallahi heç baxmamışam. Təxmini nə qədərdir? Məncə çoxdur. Yarım milyon. Yarım milyon? Sən çıxaq bu mahnını oxusan, bu da yarım milyon olar. Xeyr. Bax, mən onu demək istəyirdim sizə. Bugünkü gün ona görə bizim bu keçmiş mahnıları ona görə bəyənmirlər. Aranjman edirik, məsəl üçün əziyyət çəkib də. Görürlər ki, ay, yuyu, bu yaxşı oxumadı, bu yaxşı oxumadı. Gərək, mən onu sakit səslə oxuyam. O sakit səslə də heç kimə çatması deyil o bugünkü gün. Olduğu kimi də. Başa düşən, düşəcək. Saçıqı zəhmətə mikrofona deyil, saçıqı. Başa düşən, düşəcək. Adamı yaralı yeridir, deyə adamı rəyə patlayır. Düşəcək uzaq başı onu. Min nəfərdən belə deyək də, 5 nəfəri başa düşəcək. Mehriban xanım, gəlin bir reallığı da qəbul edək ki, bu günlərim Azərbaycan musiqi aləminə xoşa gəlməyən səslər və musiqilər var. Məsəl üçün, bir mahnı dinlədim bir dəfə, o qədər çıxıdı-çıxıdı vardı ki, mən orada cəmi bir 15 cümlə vardı ya, yoxdu. Yəni, bu qədər, bu qədər bir mahnı Azərbaycan, məsəl üçün, hər gün yeni bir müğənni görürük. Hər gün və eyni tipdə, eyni saç düzümündə, eyni formada, eyni dodaqda, eyni burun quruluşunda bəzən çaşırıq ki, bu, bax, məsələn, mən bəyək xanımı, Mehriban xanımı görəndə tanımadım. Amma mahnısını eşidəndə o iki daşın arasında, mən o mahnını YouTube-da qabağıma çıxmışdı, siz yarım milyondunuz, məncə onun 3 milyondan artıq onun... Məncə, bilmirəm, deyə bir ola bilər, deyib, həyəcanı falan. 3 milyonu keçib artıq məncə, çünki mən də orada baxdım, YouTube-da gördüm ki, ona görə mən onun izləyicilərini gördüyüm üçün dedim, görün bu xanım nə oxuyubdu, amma özünü tanımırdım, ilk dəfə düzdə oturmuşam. Amma bu günlərim, gəlin görə, meyxanaçılar artıq musiqiyə keçib, estrada müğənnisi muğama keçib, muğam ifaçısı estradiyə keçirdi. Amma zamanında belə deyildi, indi artıq sənət aləmi mən elə düşünürəm ki, toy bazarına doğru gedir. Ona görə də musiqilərdə bəsitli var. Məsələn, Mehriban xanım bu imiclə gəlirsə, bu səslə gəlirsə, onun artıq bir yolu var. Adamlar yolunu tapa bilmir. Adamlar yolunu tapa bilmir. Məsələn, mən doğlumun toyunda bir mahnı ifa elədim. 91-ci ilində oğluma yazdığım bir şeiri, arzum idi, onun mahnı şəkilində ifa etdi. Etiraz eləmədə oğlu? Yox, etiraz, çünki onların heç xəbəri yox idi, sözündüzü. Əslində, mən onu mahnının toyun axırında oxumalı idim. Toyun əvvəlində mənim xəbərim olmadan... Müğənnəri eşkinə düşmürdü? Yox, yox, əsla, yox, yox, əsla. Toyun əvvəlində onlar bir şeir mənə sürpriz elədilər, mənim üçün ondan da xəbərim yox idi. Və o şeir deyiləndə mən dedim ki, mən mahnımı veririm. Sonra həyat yoldaşım toy qutrasa deyək ki, bütün çaşı toylara gidərsən. Yaman şov, biz deyilisiniz. Və mən orada mahnını oxuyanda başa düşdüm ki,
səsi sıfır olan müğənnilərin səsini orada uzatmaq mümkün imiş. Hə, yəni. Mən onu bilmirdim və doğrudan da... Bariz nümunə mehriban, gördün canlı necə oxudur? Canlı, nə gözəl zümzüvə. O Qarabağ mahnısı mənim ən sevdiyim mahnıdır. Uşaqlığımızdan da biz xoğudur. Mehriban, sənin belə deyilir, bagajın çox yaxşıdır. Mən çünki bilirsən ki, ən azı heç kim bilməsə də, yəni mən sən bilirsən ki, yəni mən... Restoran boy demirəm, ama necə palatqalar görmüşəm, həqiqətən. Palatqalarda böyük. Amma gəlin onu da itiraf edək ki, nə olursa o səsin tel dilində Qarabağın, Qarabağın boğazı var. Nə olur olsun, Qarabağ boğazı harada olur olsun seçək. Beyləqamda yaşamasın, gidib Afrikada da yaşasa o səs var. O Ağdamdan gəldi, Ağdamdan. Qanman, qanman süzülmədi. Görək izləyicilərimiz nə yazırlar, nömrəmizi təqdim elə, zəhmət olmazsa qurban. İzləyicilərimiz artıq bilsinlər. Bu arada bizim proqramın prodüseri, elə sən də, adaşın Mehriban da salamlayır hər birimizi. Mehriban, sən də keçmiş olsun deyirik. O da estetik əməliyyatı elətdiribdi. 2-3 gündə evdə çox belə ağır, getməmişsən qalaq deyirdi. Mən yox, əl olacaq, heç yerim qaralmayacaq, heç yerim göğərməyəcək. Ölür indi evdə. İnşallah gözəllik qurban tələb edir, yaxşı olacaq hər şey. Salamlayırıq Mehribanı da. Sonra baxaq görək kimlər yazırlar. Düşərli olsun. Düşərli olsun. 2954 yazır. Salam Samir Sabirabaddan, Qəfərli kəndindən sizlərə salamlar var. Təşəkkürlər, çox sevirik Mehribanı. Və xanım salamlayırlar sizi 50-50 nömrəsindən. 54-29-50-lərlə başlamışıq. Mən Cəlləbaddan Dağ kəndində yaşayıram. Hər vaxt sizin verilişinizi izləyirəm. Xahiş edirəm, Mehriban xanıma bizim salamlarımızı çatdırın. Mən də salamlayıram hər birini. Təşəkkür edirəm izlədikləri üçün. Təşəkkür edirəm. 87-41 yazır, göndərir. Nə yazır, göndərir? Samir müəllim, çox xahiş edirəm. Mesajıma səs verin. Mehriban xanıma salamlar. Vəfa xanım salamlayır. Təşəkkür edirik. 90-57 yazır. Salam Samir bəy, necəsiniz? Amma mənə yazmayıb, pardon yazır. 91-75 yazır. Sizi və qonaqlarınızı salamlayırıq Bakıdan. Bakıdan, amma əslən Lerikin Şingədulan kəndindən, kəndin adına baxayım, Şingədulan kəndindən. Elə qəribə kəndi adları var. Orada bərəkətlər var. Hə, var. Zeyqəm Cəlləbatlı balası yazır, verilişə baxıram, verilişə baxıram, salamlayıram Vəfa xanımı da, Mehriban xanımı da. Təşəkkürlər. Cənub bölgəsindən yazır ki, ən xoşuma gələn mahnısı iki daşın arasında. Sonra Ülvi Abdullayev salamlayır. Ülvi, təşəkkürlər. Əziz tamaşaçılarımız, zəng vurmayın, ancaq SMS yazın. İmişlidən 93-30 yazır, 60-87. Salam Samir bəy, necəsiniz? Baxırıq, izləyirik. Çox sağ olun, biz yaxşıyıq. Siz SMS yazanda laf da yaxşı oluruq. Sonra haralardan yazırlar. İmişlini oxudum. Salam Samir müəllim, 2039 Mehriban xanımı çox sevirik. Tərtərdən yazırlar. Təşəkkürlər, bu arada gedəcəm Tərtərəm yaxınla. İnşallah. Yazırlar ki, Mehriban xanım düz 79-64 yazır, göndərir. Sabirabaddan, Nərman kəndindən. Aha. Mehriban xanıma salamlar. Yazır ki, bu tərəflərdə əvvəllər tez-tez olardı. O, 1940-cı illəri. Dəvət eləyin, biz də gələk. Bizi qaldırır, necə eləyətim var. Yox, deyib, bir gün bizə nə olurdu. Nəsə, bir yaxın adam var, çox məclislərdir, mən oxumuşam. Aha. Nəsə, bu... Pandemiya falan düşdü, ondan da qaba qızının nişanını mən oxumuşdum, qızı da yaşı azıydı. Demişdi ki, toy olanda, toyunda mütləq təbii ki, sən iştirak edəcəksin. Neyse, və da o vaxta gəldi, çatdı ki, yıldı məni yayda toyudu, Allah xoşbəxt eləsin deyirik. Gülməyəm onda tutdu, heç vaxt yadımdan çıxmaz. Qalb deyir ki, ay Mehriban, qızım, gəl, ana danışdı, hana danışdı, gəl bəs bizim toyumuza. Hə, dedim ki, gəlin işte. Məsələ pula gələndə öyrəmə? Məsələ pula gələndə qalb edir, duyar, Mehriban kalbosu əvrimi keçmisən. İnan Allah. Bilirsiniz, hörmətli tamaşaçılarınız. Valla, indi belə çıxmasın, Mehriban xanım belə deyərik, elə bilərsiniz ki, daha belə 5.000-dən, 10.000-dən dəm qılır. O əziyyətinin müqabilində də, Vəfa xanım, bir mahnını ortalığa çıxartmaq... Mən gördüm. Bir mahnını ortalığa çıxartmaq da, yəni söhbət, bax, o sevdiyiniz mahnılar var, ha. Gəlir, valla, 5-10 numara pul aparır. Onun, nə bilim, aranjmanı, bəstəkər, elə bir sizə də havayı verirlər, gedir, oxu bu mahnını. Yox, valla. Bəstəkər deyir, pulumu gətir, aranjmançı deyir, pulumu gətir. Klip çəkən deyir, pulumu gətir. Geyim pul.
Bir 10 mini vurur keçir. Bu adam da ne kıymet deyirsən? 1500-2000 manat deyir. Dayı, bununla bir yerden sonra... Kıymet demedi. Ne deyir da bundan artık? Ta durum 100 manata gelirse deyir ki, insan da dinliyor. O kutu da 100 manat. O kutardı da dayı. Adam kutardı, o bilirsiniz evvel. Değil mi? Reş miydi onlar? O alışmak idi, o toylarda... Yani popüler olana kadar, zaman geçene kadar kıymetler de, yani marketlerde de kıymetler kalkıyor. Bakın, böyle deyelim. Evvela bir paltarı alırdım, bir paltarı alırdım. Instagram falan yok idi. Yani böyle bir şeyler yok idi. Bir paltarı alırdım, inan Allah'a, 30 defa giyinirdim. 50 defa giyinirdim. Çünkü bu toyda beni kim görüb ki? Mən onsuz da onu giyinəcəm, sabah bir başqa adam görəcək də. Bir paltarı giyinirdim. Hər gedib uzaq başa bir 5-10 manatlıq edib saçımızı qulaqqa edirdik. Evdə də makyaj edib çıxıb gedirdik toya. Yəni ki, ən azından heç bir rasxodumuz yox idi. Qazandığımız pulu da qoyurduq da, amma ondan yaxşı idi. Elə qəşəng pul yığırdıq. Hə, valla, indi bin bərəkət də qalmıyor. Evimizdə bir 5-10 manat pulumuz var idi. İndi heç də qalmıyor. Nə qazanıram, qaçıram. Nə qazanıram, çünki sosial şəbəkələr İstəsək də, istəməsək də bizim xarici görünüşümüzü, evimizi, daxil aləmimizi bütün insanlara çatdırır. İkinci qeymi, bir də onu paylaşmaq olmur. Deyirlər, görəm, bunun evdə paltarı yoxdur. Belədir. Özü, laptaki sənin o izləyicilərin var, yəni müğənninin dalından düşən izləyicilər. Məsələn, bizi mağaza qeyindirir. Gündəlik paltarları verirlər, sonra aparıb qaytarıq da, yəni savaşaçlarımız. Amma müğənninlər belə ki, məcburlar ki, alsınlar, bir dəfə pay verirlər, iki dəfə, başlamayaq, hə. Mərimə, ancaq sənə gələn SMS-lər deyim, daha çox sahatlı, sabravat, yəni bir izləyicimiz də yazıb, 60-87 də yazıb sənə ki, Sabirabaddan izləyirik, Mehriban xanıma salamlayırıq. Sabirabadı, saatini, imişdini, vaxtı ilə deyəmiyəm. Yenə imişini də gəlir, yazmaq. Çox dəvət ediblər toylara, hər zaman yadlarına düşmüşəm, təşəkkürümü bildirirəm. Çox çörəklərini yemişəm, həqiqətən çox qazancım olub, təşəkkür edirəm. Yenə də yada salın, təbii ki. Yada salın. Yenə imişindən yazırlar, çox gözəl qonaqlarınız var, salamlayırıq hər ikisini. Aybəniz xanım yazır, göndərir. Təşəkkür. Vurğunuyan Mehribanın. 87-41 yazır Samir bədim, çox xayiş edirəm, bizim də SMS-lərimizi səsləndirin. Səsləndirdik SMS-inizi. Sadəcə zəng vurmayın, əziz tamaşaçılarımız. SMS-ləri oxuya bilmirəm. 95-88 yazır. Biləsuvar rayonundan salamlayırıq. Hal-hazırda sizi izləyirik. Çox gözəl xanımdır, Mehriban xanım. Salamlar, izləyicisiyik. Təşəkkür. Xahişimiz var. Yeni mahnılarından birini oxusun. Sonra mən də qonaqlarınızı salamlayıram. Vəfa xanıma salamlar. Yardımlı rayonundan Zeynələzir kəndindən səni izləyirik. Oturmuşuq Peçin qırağında. Qar yağır. Hə, qar yağır, yardımlıya yağar da. Çünki onun anası mənim işlədiyim yerdə qonaq idi. Zəhmət olmasa Mehriban xanımın... Nə yazıb? İstədiyimiz vaxt... Samir bəy. Salam, Göranboydan yazırlar, salamlar, zəhmət olmasa Mehriban xanımın deyir ki, nömrəsini. İnstagrama girin, İnstagramdan yazın da Mehribana. Mehriban elə yazanda, öz səhifəsini yazın, cavab edəcək orada sizə. Çünki onun anası mənim işlədiyim yerdə qonaq idi. Anam Göranboya getməyim təsadüfən. Bəlkə də kimsə gedib deyir, Mehriban anası yəməyəm. Yox. Onlar da belə, nə də sən çıxar. 93-30 yazır Samir qardaş, qonaqlarınıza salamlar İmişli rayonundan. Təşəkkür edirəm. 88-15 yazır, çox sevirik, gözəl xanımdır. Zəhmət olmasa salamlarımızı çatdırın, Səliyandan yazırdılar. Əleyküm, əsəlam. Əleyküm, əsəlam. 64-17-yə salamlar, bayaqdan yazır bizə. 64-17 salamlar. Sahatlıdan müğənni Hüsən İsmailov salamlayır sənə. Biz də salamlayırıq, təşəkkür edirik. Hüsəndən düşməmiş olmazsan toylara. Əlbəttə ki, düşmüşəm. Gözəl sənətçidir həqiqətən. Salamlayırıq. Allah can sağlığı versin, Allah ömür versin. Hər zaman toylarda olasın. Mən ona İbrahim Tatlısəs deyirəm. Çox şirin adamdır. Çox düşmüşük toylarda. Ağcabədidən Qiyam adımlı kəndindən Piriyevlər ailəsi salamlayır bizi, düz edirlər. 31-10 yazır, göndərir, verilişinizi çox sevirik. İmişlidən yazıram, salamlar olsun, təşəkkürlər. Salam Sabirabaddan, Nərman kəndliyəsən ancaq bugün oturub televizorə baxın. 58-18. Şəmkirin Dəllər Çəyir kəndindən Elşən salamlayır. Təşəkkürlər. Mehriban xanıma, Vəfə xanıma salamlar. Mehriban xanımın Ay Balan mahnısını
Xahiş edirik, buyurun oxusun. Oxuyasan? Vaxt çatsa, bilmirəm indi hansı mahnıları veriblər. Aha. Əgər veriblərsə, 100% oxuyaram. Deməli... Qurban adlı izləyicimiz saraydan yazır, göndərir, salamlayır Mehriban xanım, Vəfa xanım. İran İslam Respublikasından saysız hesabsız yazanlar var. 29-14 qonaqlarımızı salamlayırıq. Yardımlı rayonunun Zeynə Zələr kəndindən oturmuşuq Peçin qırağında. Bunlar da yazırlar. Qar yağır, qarın da şəkilmiş. Ay Allah, necə qar yağır yardımlı ya? Nə gəsən? Bax, Vəfa. Ayda. Yardımlıya dəhşət qar yağır. Burada da dedilər, qar yağacaq. Yağış yağır. Yağacaq, qış indi girib. Musiqiçi dostumuz, həm də aranjmançı Əli salamlayır. Buradan salamlayırıq. 29-91, bugün verilişinizi izləyirəm qonaqlarınızı. Soyuqdur yəqin, ona görə bugün izləyirsiniz. Şəkidən yazırlar sizə, mən buradan... Yox, Samir, sən tez-tez mənə dəvət ilə, sənə SMS-lərin çox olacaq. Hamı baxacaq. Mehriban xanımı da salamlayırıq. Vəfa xanımı da İsmayıllı rayonunun Sumaqlı kəndindən salamlayırıq sizi. Təşəkkür edirik. İsmayıllı salamlar. Salamlayırıq. Vəfa xanım, benim də oradan çox gözəl hissidir. Bax, dünyanın dörd bir yanından izləyici insanı yığır, arayır, axtarır. Onları cavablandırmaq, onları səsləndirmək. Onlar hissləri, baxa, görün nə gözəldir, insan oturur. Əslində biz televiziyaya, bax, dünya TV-yə çox təşəkkür edirəm ki, insan oturub, bax, peçin kənarında, gör nə gözəldir, indi rahat şəkildə tam səmimi verilişində, tam səmimi söhbəti dinləyir. Bax, bunu, bu şəraiti seyrədanlara təşəkkür etmək lazımdır. Ramiz müəllimə təşəkkür edirəm. Və bir özəllik də budur ki, televiziya rahat şəkildə insanların qapısını döymədən evinə girə bilir. Və siz də xoşbəxtsiniz ki, o tamaşaçıların rəğbətini qazana bilmirsiniz ki, bugün onlar oturub sizi rahat şəkildə verilişinizi dinləyir, qonaqlarınızı dinləyir və s. Bax, tam səmimi verilişin özəlliyi budur. Mən sizə bir şey qeyd edirəm ki, Naxçıvanda olmuşdum 2 il bundan öncə. Hansı qapıya gedib, bir reklam çarxı ilə bağlı getmişdim. Hansı qapını döydü, orada Dünya TV-yə baxılır. Hətta mən bir sual verdim ki, nə yaxşı Dünya TV-yə baxsa, dedi, çünki orada problem qalmaqal yoxdur. Yoxdur. Əslində, bu biraz da mənə belə xoş gəldi və mən elə gələn kimi rəhbərliyinizə belə çatdırdım ki, Naxçıvanda sırf insanlar məsələ Dünya TV-yə baxılır, mənim çox xoşuma gəldi. Qucaqda olsun salamlar, gözəl Naxçıvanımızın hər bir yerinə. Mehriban, sənin Odessa-da qohumun var? Yox. Yoxdur? Sənin qohumlarını tapmışam. Qohumlarımı tapmışam. Atavın birinci həyat yoldaşından olan... Sən xəbərin var, atavın birinci həyat yoldaşı Adesova. Atamadan ətəri şəri yıxırıq. Bu, səhv verişəm, müraciət edirik. Bağım, bizim, mənim atam... Şəkilin göndərsinlər indi, atav. Bizim dibindən ayrılmıyıb. Alavın dibindən. Getmir. Şəkilin göndərsinlər. Göndərsinlər. Efrə verəcəm, ha? Göndərsinlər, problem yoxdur. Sağlıqa deyirəm, təbii ki. Əlbəttə ki, bilirəm. Amma Mehriban yazılar, salam Odessadan yazırıq. Mehribanın qoxumudur. Odessa şəhərindən, deməli, Ukraynadan yazırlar. Nədədir? Adın yazdıq, yazmayıblar adlarını. Bax, bu ay... Tort pişirdiləri, bilin çıxdı orada. Bunu gəlinimiz pişirməyib də orada. Oğlum, mən Odessa qoxumum yoxdur. Ola bilər ki, bir uzaq qoxum ola bilər. Ola bilər, uzaq qoxum olar. Yenə də salamlayırıq, tanımadığım üçün də üzürlü saysınlar. Qoy, bir ətrafını yazsın, görün, tez yazın. SMS-lər çoxdur. Tez yazın, görün, bunu yazır. 73-12 Odessa-dan yazan. Sən, mənim can, görün, bunu necə qoxumusuz? Deyir, qoxumu yoxdur. İstəmirsən, sən... Deyirsən, istəmirsən, uzaq dağ kəndində görsəsin. Samir müəllim, Ukrayna o qədər gözəl bir deyək ki... Moskvada var, yəni qohumlarımız, atamın qohumları yaşayır. Bəlkə Odessa-ya köçüblər. Yox, inanmıram, yəni yenə də Moskvada yaşayırlar. Ukrayna yaşayırsan, necə? Mən Ukraynada qutardım, bakalavrda qutardım, magistr pilləmədə qutardım. Ukrayna çox gözəldir və bizə qarşı o qədər doğmadı Ukraynalılar. Bizim Azərbaycanı çox sevilir, bizim də orada çox Azərbaycanlılarımız var və çox da Azərbaycanlılara qarşı çox diqqətlidirlər. Buradan Ukraynadan MAUP Universitetinin bütün tələbələrini və müəllim heyətini salamlayıram.
mənim sevimli universitetim. Mən orada Meji Regionlar İdarə Olunması Akademiyasında Heydər Əliyev adına Azərbaycançılıq kafedrasını qurtarmışam. Həm psixologiya, həm də klinik psixolog. Magistr pilləm olub. Maşallah. Ukrayna çox gözəldir və ora üçün çox darıxdığımı deyim öncədən. Bitti da sən Ukraynayla? Yox, bitmədi. Müəyyən tələbələrlə bağlı getmək məcburiyyətindəyəm. Amma sevə-sevə gedirəm, inanın. Əziz tamaşaçılarımız, mənə bu qədər SMS yazdığınıza görə sizə teşəkkür. Telefonlar dayanmır, susmur. Nə qədər yazırsınız? Hələ o yazdı da 73-12. Tez olay, başqa adamların SMS-ini oxumalıyam. Sadəcə mənim maraqlı gəldi. Ki, o kimdir? Sizin qohumunuz necə qohumlu gedib Odessaya çıxıb? Tanımadın, tanış olarsan. Hörmətli tanışlarımız, SMS nömrəmiz... SMS nömrəmiz hal-hazırda efirdədir. Bizim... oxuyayım. Hə, indi də oxuyacaqsan. Mən, belə deyim də, Lənkərandan da bizə bir dəyərli insan. Lənkərandan bizə çox dəyərli Məhəmməd dostumuz SMS yazır. Mehriban xanım, sizi də salamlayır, Dəfə xanım, sizi də salamlayır. İzləyirik, baxırıq. Çox sağ olun, Məhəmməd. Lənkəran da gözəl yerimizdir. Gözəl bölgəmizdir. Çox sevirəm mən Lənkəranı. Mən Lənkəranda bu yanda Xan Bulan deyilən yerə getdim. Xan Bulan? Xan Bulan, hə. Elə bir ki, çox gözəl bir göl var. Meşənin ətrafında o qədər gözəldir ki, hətta mən şəkillər çəkmişdim, deyirlər, haradır bu, deyirəm, Lənkərandan Xan Bulan. Və düşünürük ki, yayda ora mütləq, indi yəqin ki, düz hündürlükdən yenirsən gölə tərəf çox gözəldir. Lənkəran ümumiyyətlə təbiəti çox gözəldir. Çox gözəldir, çox. Belə deyək, yox, ifanı vermirəm, çünki ifanı oxuyub sonra reklamlara ayrılacaq. Ona görə Azərbaycanımızın bütün bölgələri gözəldir. Bir izləyicimiz şikayət edir. Nədən? Deyim, nədən şikayət edir? Sabirabaddan yazıb mənə. Deyir, hər yerə qar yağır, amma bura niyə qar yağır? Valla! Əlimdə olsaydı orada siparişlə deyir, yağmur da orada neyir? Yaxın günlərdə orada yağacaq, səbirli olsun. Amma mütəxəssislərin dediyinə görə bu il çox... Kürdəmdən yaxındaq ona görə. Yox, ümumiyyətcəm, bu il... Qar çox, yağında çox olacaq. Yağında çox olacaq və ən sərt qışlardan... hesab olunur. Doğrudan Kürdəmir dedim, siz başa düşür. Həqiqətən məni ən çox toylara dəvət edən Kürdəmirdir. Nə gözəl. İlşad Qarayev, Rəvan Qarayev, salamlayırıq hər birinizi. Bizim dəyərli dostlarımız. İlşad müəllim. Kim? İlşad müəllim doğrudan da. İlşad müəllim, Kürdəmirdən. Kürdəmirdən. Kəndim bilmirəm hansı kəndindəndir. Orayla bağlı o qədər İlşad müəllimin belə maraqlı xatirələri var. Mənim böyük oğlumun toyunda dəvət almışdı. Deyir, gördüm, müğənnilərdən mənə yer olmayacaq da. Bir də gördüm, oxuyur, ən gözəl məkan Kürdəmirdir. Dedim, ay, Şad müəllim, onu haradan tapdım? Deyir ki, fikirləşdim ki, Qarabağlılar burada figan eləyir. Qoy, mən də Kürdəmirdən bir mahnı qoşum. Mən çox istiqanlı insanlar. Çox, çox, çox. Mahnını oxuyur, sözlərin dəyişmişdi tuğun içində. Ondan sonra Şad Qarayev edirlər. Bu, bilmirəm, hansı ölkənin kodudur. Plus 46 hansı ölkədir? Bəlkə Çexiyadır. Valla bilmirəm, Təbrizdən yazılır. Təbrizdən. Bəlkə belə öpücüklər, zadlar göndəriblər hər ikinizə. Çox gözəlsiniz. Proqrama baxırıq, izləyirik. Mən Cənubla, Cənub Azərbaycanda, Təbrizdə yaşayan bütün Azərbaycanlıları salamlayıram. Mənim əslim, köküm Cənubdan gəlmədi. Aha, elə-elədir. Mən tapdım, kişinin günahı yox imiş bu məsələdə. Axır ki, yazı qutardı, ürəyim boşaltdı o izləyici. Yazır ki, adım Simadır. Mehribanın anası, yəni mənim xalam Məlahət Ağdamdan, Əfətli kəndindən balaca idi Mehriban, əlinin qızıdır. Atam da əlidir. Onlar yazıblar, mənə göndəriblər. Anamın qohumlardır. Yox, anamın deyil, atamındır. Ağdamlandılar. Atamın qohumlardır. Allah can sağlığı versin, var olsunlar. Öpürəm, bağrıma bastıram. Balaca qız indi görürsünüz, nə böyüyüb. İmişli salamlar. İmişli. Gülafət xanım Türkiyədən, Yozqartdan yazır. Sahatlı, Sabirabad.
Əziz tamaşaçılarımız, nə qədər SMS-lər ancaq sahatlı Sabirabad. Sahatlı Sabirabad imişli daha çox fəaldılar bu günləri. Ay, Samir, onda yəqin mənə toylardan qururlar. Yəqin. İnanırsan. Gəl bir mahnıqla ardınca reklamlara. Onu kim qurur sahatlıda Sabirabadda? İnstagrama girin, oradan axtarın. Hə, inanmayın, mənim İnstagramda var, yəni var. Özümlə şəxsən əlaqə saxlayın. Əlaqə saxlayın, yəqin sənə toya istəyirlər, kimsə deyir, o baha gəlir, ya gəlmir, ona görə sənin işi bu orada təxirə salınlar. İnan. Canım, canım, canımsan, şəkərim sən, balım, balım, balımsan, sən ürəyim, canım, canım, canımsan, şəkərim sən, balım, balım, balımsan, sən ürəyim, canım, canım, canımsan. Maraqlıdır ki, Mehriban xanım musiqini yaşayır. Çox maraqlısa bu da, hələ bəlkə də bu bir psixoloq baxışı edə bilirəm. Musiqini çox qəribə yaşayır, hissləri, sözləri. Hamısı, hamısı. Çox bəyənirəm. Ümumiyyətcə, Mehribanın ifasında, repertuarında mən daha çox oynaq mahnılar çox belə tək Mehribanda yox, hələ hər kəsdə. Mən bu mahnını eşidəndən sonra, nə bilim, Hər zaman, hər verilişə gələndə Samir deyir, mütləq onu xumarlasan. Amma mən çox istəyərdim ki, Mehriban xanım növbəti dəfə verilişlərə gələndə bizim xalq mahnıları. Çünki onun çox gözəl səsi var. Yəni, sadəcə canlı belə... Oxuyur, hey, toyda ancaq elə o mahnılardır. Yəni, bir tamaşaçı görsün ki, yəni... Papurilərdən də bir... Papurilərdən də səbir. Yıldır bir dənəsi. Yox, varımdır, çoxdur. Elə? Maşallah, sən nə olmayacaq? Mən növbəti dəfə verilişlərin birində olanda istəyirəm. Yaxşı, başlayın. Mən əslində dedim canlı musiqi. Gözəl mahnılarım var, sən canlını neyinirsən ki? Sən canlını neyinirsən? Evimiz dedi, çar burada. Evimiz uçar, qonşular altda qonşu, böyürdə qonşu. Mehriban xanım deməli, Vəfa xanım sizi də, Mehriban xanım səni də İdris müəllimi salamlayır.
İnşallah İdris müəllimi mən də buradan salamlayıram. Gün o gün olsun ki İdris nəvələrinin toyunu Qubadlıda Qayalı kəndində eləsin. İnşallah. İnşallah yanvar ayının 8-i, 9-u, 16-sı oğluna toy eləyir. Mən buradan fürsətdən istifadə edib qabaqcadan təbrik edirəm. Xoşbəxt olsun. Belə geniş inşallah toy ərəfəsində də təbrik edirəm. Bilirəm ki, hər zaman mənə baxır və mən onu çox istəyirəm. Çox zəhmətkeş bir insandır, ona görə çox istəyirəm. Allah var eləsin. Salamlayıram və buradan bütün Qubadlı və Qayalı kənd sakinlərindən bizə baxan izləyicilərimizin hər birinə öz salamlarımı çatdırıram. Məsələn, Qubadlı cəmatı çox gözəl cəmatdır. Mən onların səmimiyyətini, belə, necə deyim, zəhmətkeşliyini bilirəm. Salamlarımızı çatdırdıq. İcazə verin sponsorlarımız haqqında qısa da olsa məlumat verim. Çünki hal-hazırda onların vaxtı zamanıdır. Vaxt onlar üçün işləyir də. Bircə saniyə. Hörmətli tamaşaçılarımız, mən sizlərə danışmaq istəyirəm Artex haqqında. Deməli, qara zirə, ut hindi və kürkəmin əsrlərlə insanların sağlamlığının keşiyində durmaq üçün əvəz olunmaz bitkilər hesab olunur. Hər bir insan orqanizminə müsbət təsir edən 100-dən artıq komponenti var. Kapsul formasında buraxılışı bitkilərin kəskin dadının yaratdığı problemləri aradan qaldırmaq üçündür. Artex kapsulasında 3 bitkinin birləşməsi təsir spektrini daha da genişləndirmək, immuniteti möhkəmləndirir, antibakterial, göbələk, virus və qurt əleyhinə çox gözəl təsir göstərir bu arada. Ürək damar, mədə bağırsaq, hətta depressiya problemlərinə qarşı çox effektiv təsir var. Mən bunu da sizə deyim. Xəstəliklərdən sonra insan orqanizmdə gedən bərpa prosesini də sürətləndirir. Apteklərdən Artex-i xəbər almağınızı tövsiyə edirəm, çünki çox gözəl təsiri var. Mən danışmaq istəyirəm sizə Mangal üstü restoranından. Əziz tamaşaçılarımız, Bakıda Çobanzadədə yerləşir. 31 dekabrda yeni ilə harada keçirdim deyə bilirəm bu dəqiqə kollektivlər, nə bilim tələbələr, ailələr böyük bir sual altındadır. Sadəcə Mangal üstü restoranı seçin. Gecə boyunca mən də orada olacağam. Show biznesin demək olar ki, ən sevimli simaları Mangal üstü restoranındadır. İndidən zəng vurun, yerləri bron eləyin. Yəni, yerlərinizi rezerv eləyin. Təşəkkür edirik. O ki, qaldım Miracle oteldən söhbət eləmək istəyirəm sizə. Düz bir noxanıdan bir damcı qabağa gedirsən, Pirşağa çimərliyə, Qızılqum deyirlər oralara. Oradan Miracle oteli bilməyən, tanımayan, görməyən yoxdur. Dostlarla, tanışlarla, ailə üzvlərinizlə gedin Miracle otelə, Miracle ailəvi restoranına daha doğrusu. Qalmaq istəyənlər üçün yerimiz də var orada. Qalmaq istəməyənlər yesinlər, içsinlər, canlı musiqilər olur. Baxın, adam baxanda elə istəyir, bu dəqiqə geçsin ora. Sözün əsl mənasında Miracle möhtəşəm bir ünvandır. Ad günlərinizi, nişanlarınızı, toy düğünlərinizi, xına gecələrinizi də məhz orada həyata keçirdin. Merinos xalça dünyasında 3 xalça 150 manata kampaniyamız davam edir. Sədərək bazarına gəlin. King Məşət abadanlıqları da Sədərəkdə yerləşir. Hal-hazırda bayramla əlaqəli 30-40% indirimlər var. Patron günə baxan tumları da bizimlə bərabərdir. Ən dadlı tamlı tumlar bilirsiniz patron tumlarıdır. Milan Hospitalda həkimlərin qəbuluna 25%, tibbi müayinələrə 20% indirimlər də qaçılmazdır. Təşəkkürlər. Nə oldu ay Vəfa, kimisində boğazı birdən boğazım qalmışdı bilmirəm nəyə görə. Deyirəm Vəfa xanım, indi adam baxır. Soyuq hava düşəndə dönələr evə gedirik, evdəkilərindən yolda. Deyirlər, gedək nə bişirək, nə yiyək. Deyirəm, valla kökəlsək də, arıqlasaq da, çəkə alsaq da, xəmir xörək adamı verəksin. Məsələn, mən dönələri burada xəngəl göndərmişdilər efirimizə, qəşəng yarpaq xəngəl yedik. Evə də getdim, ərişləri, düyü. Yemisiniz də yəqin? Bəli, o bizim Qarabağlıların çox gözəl yeməkdir. Çox sevirəm onu. Mən də dünən gürüz eləmişdim. Xəmir xörəyi də? Bəli. Mehriban, sən? Mehriban xanım toydaymış bəlkə. Mən şeydə idim, bilirsiniz, verilişdə idim. Aha. Ona görə başım qarışıq idi, amma yəni həqiqətən yalan danışmıram, çox gözəl xəngəl bişirirəm.
Hansı xəngəldən? O yarpaq. Yarpaq da Gürcüdən. Axırıncı haçan bişirmişsən? Neçən ildə olub bu söhbət? Yox. Hətta efirdə belə bişirmişəm. Doğrudan. Öz əllərimlə yoğurmuşam, öz əllərimlə yaymışam, öz əllərimlə bişirmişəm. Evdarlığın var hə Mehriban? Hər şey bişirirsən maşallah. Hər şey, o şey yoxdur ki onu bişir. Amma yiyən yoxdur da deyirsən, qızın yemir. Yox, qızım çox yiyən deyil, hə. Evdə də yəni, malın bir zot görəndə hamısı yiyəndilər, hamısı yiyirlər, elə qəşək yiyirlər. Sən bax, uşaqlar yemək yeməyəndə insan əli gəlmir ki, nəyisə bişirsin. Uşaq yiyəndə adam belə həvəslə istədiyi şeyi hazırlaya bilir. Həm də mən düşünürəm ki, bizim sənətçilərin arasında evlə... Elə yiyir, mən bişirim. Aha. İnan Allaha ki, divini də sıyırıb yiyir. Deyirsən, çox dadlıdır. Kim deyir onu? Qızım. Yoldaşı, qızım? Hə, hə. Hər kəsin anasının yeməyi onun üçün dadlıdır. Həqiqə elədir. İnan Allaha ki, yəni, haçan yemək bişirmirəm, məsəl üçün də məktəbdən gələndə deyirlər ki, mamam yemək bişirib. Qaça-qaça gəlir, o yeməyi axta qədər yiyir. Sən də elədir? Mən də uşaqlar düzdür, mən bişirəndə yeyirlər. Yəni, mən evdə davamlı olaraq özüm bişirəm yeməyi, axşamdan hazırıram. Yəqin yarpaq... Of, süzüb gətirilmişəm. Mən bu gün niyə bişirib gətirməmişəm? Mən dünənsizdə vaxt yoxdur, özür dilərim. Səhər-səhərdə adam ac gəlir. Hə. Ama ki, belə hallar olur. Ümumiyyətlə, Samir, bizim sənətçilərimiz... Ama yaxşı yarpaq dolman var. Yarpaq dolman. Görün, haçan bişirib göndərirsən bura. Bu yaxın günlərdə bişirərəm. Bu, mən sizə deyim də, haçan, mən ündədən deyim. İlin axırına salma. İlin axırına salma, yaxşı. İlin əvvəllərini o ilə keçməmiş, deyəcəm bişirək. Qulaq as mənə, bugün sabah tez gedirəm, çünki axşamı toydayam. 26-sı, 27-si hansı gün göndərsən? 27-si də eləmə, mən bilirsiniz də, bir balaca, hə, bir balaca işlərim çoxdur, bilirsiniz niyə görə, ona görə də... Bəs 28-i göndərə bilirsən? Bayramdan sonra göndərəcəm. Gözəl yarpaq, belə Bakı yarpağı ilə gözəl yarpaq da olmasa, bişirib göndərəcəm, problemdir. Bayramın ilk həftəsində? Hə, ilk həftəsi məmuniyyətlə. Bizim Könül Kərimovanda çox gözəl yarpaq da olması var. Doğrudan. Çox gözəl Könül xanımın yeməkləri. Bilirəm. Bir lavaş açır Könül xanım. Evlərində Novruz bayramında bir dəfə onun evində elədik. Sən deyil açırsan. Nə boyda məsələn? Könül xanım bax bu stol boyda lavaş açır. Çox gözəl Könül xanımın evdarlığına söz ola bilməz. Səndə də var? Könül xanımın evdarlığına söz ola bilməz. O əti birdən alırlar, öz onu elə gözəl doğruyur. Mən qıraqdan gedib tez ət alıram, mən deyə də başlayıram doğrama. Çox gözəl qabiliyyəti var və mən hərdən düşürəm ki, indi xanıma görə deyirəm ki, sənətçilərimizin içində çox gözəl yemək bişirən xanımlarımız var. Gülüstan xanımdır, sizsiz. Əlimdən gəlib, gəlməyən bir şey demərəm bu mənim əlimdən gəlir. Mirvan, mikrofonu bir dənə zəhmət olmasa çıxı verirlər. Mikrofonu açıqda axı. Burada mikrofon var. Yox, yox, bu mikrofon işləmir. Zəhmət olmasa aradan qaldıram. Mirvan xanım səsində problem var, qurban. Hə, zəhmət olmasa, yox. Sən də bəlkə də saçın dəyib ona görə. Zəhmət olmasa... Gəlir səsim. Hə, gələr. Demək, Könül xanım da görmüşəm, bir stolun üstü boyda lavaş açıb. Salamlayıram. Telli də bu yaxınlarda bizə gəldi. Telli də bu yaxınlarda bizə gəldi xəngəl bişirməyə. Cavir Abdullayev, Telli Borçalı, bir də Kamil Cəfərov. Kəşək Telli xanım dedi, özüm yayacam. O deyirlərə, bu tərəfindən baxırsan, o tərəfi görsəmir. Iceberg. Doğrudan elə görür. Bizdə də eləyirlər, sonra mən evə gedəndə öldürərlər ki, haqqımıza gəlsən. Gəl belə danışaq ki, Samirə bacınızın pişirdiyi yeməkləri də kimsə dəfələrlə siz doğmuşuq və o yeməkləri dadmışıq. O da geçəyə pişirir. Rəhmətli yollaşım da geçəyə pişirirdi. Allah rəhmət eləsin. Həqiqətən, hər dəfə yerində deyirəm, Allah rəhmət eləsin. Geçəyə əl qabiliyyət var. Allah rəhmət eləsin. Rəhmətliyin yaxşı əl qabiliyyət var. Heç nə pişirə bilmirdi. Deyirdi, sən pişir, mən yiyeyim. Əslində, belə çox maraqlıdır ki, Samir mən, bəlkə də mövzumuza görə deyil. Qadın olasan, bir qadın yemək pişirə bilmirəm ifadəsini. Bax, mən çox nadinç, çox sevilərək böyüdülmüş bir qız uşaq olmuşam. Ailə quranda da heç bir şey pişirə bilmirdim. Allah qaynama qərqəyə rəhmət eləsə. Bilmirəm, yoxdur, öyrənmək istəmək məsələsi var. Bir insan, bir qadın evimi yığışdıra bilmirəm, yemək pişirə bilmirəm. Mən düşünürəm ki, o yanlış və istəmir.
sadəcə olaraq. Bir qadın necə yemək bişirə bilməz? Bir qadın ruhən doğularkən onun bütün qabiliyyəti onunla bərabər doğulur. Məsələn, siz bir yeməyi yaxşı bişirə bilərsiniz, digər elə insan var ki, çox gözəl təmizkardır evinə, amma gözəl yemək bişirən insan ola bilər ki, təmizkar olmasın və s. və ilaxirə. O, sizə yemək bişirən xanımı Allah rəhmət eləsin. Deyirəm ki, mən. Hə, bir şey mənə deyirdi, sən bir şey, mən yiyeyim. Tamaşaçılarımız, deməli, o qədər yazırlar, Mehriban. Vəfa xanım, sizə yazılar ki, bugün istirahat elədik. Nə gözəl. Həqiqətən ki, bugün istirahat elədik. Ona görə gec-gec çağırırsınız da. Hı? Ona görə gec-gec çağırırsınız. Ürək nə vaxt istəyir, gəl də. Nə vaxt ürək istəyir, gəl. Baxın, görüm, kimlər yazır. Səryanın Xıdırlı kəndindən yazırıq. Çox sağ olun, 10.67. Üzürlü sayında, əziz tamaşaçılarımız, çox oxuya bilmirəm SMS-lərinizi, siz çox məntək. Bir izləyicimiz yazır, 17-23 Beyləqanından Kəbirli kəndindən sizi izləyirik. Mehriban xanıma salamlar, yaxında Mehriban xanımı toya dəvət edəcəyik. Mən də təşəkkürümü bildirirəm, Allah xoşbəxt eləsin. Sən bilirsən ki, mən Beyləqan Kəbirli kəndindənəm. Buradan salamlayıram bütün kəbirləri, bütün qohumlarımı, əqrəbalarımı. Təbii ki, orada yad adam yoxdur, balaca bir kənddir. Tanıdığım və tanımadığım hər kəsi öpüb bağrıma basıram. Biz də öpüb bağrımıza basırıq, öpüb bağrımıza basırıq bütün bizi izləyən izləyicilərimizi. Bütün izləyicilərimizi öpüb bağrımıza basırıq. Allah qorusun. Amin. Mehriban... Həmçə doğmadı ora. Demək, sponsorlarımız nə idi? Tamaşaçılarımızın hər biri eyni sözü yazırlar. Deməli, hər kəs yazır Mehriban xanıma salamlar. Vəfa xanıma salamlar. Təşəkkür edirik. Mən maraqlı SMS-lər gözləyirəm. Hə, mən maraqlı SMS-lər gözləyirəm, amma yazırlar maraqlı. Mən görsətdim də. Işıq zəhmət olmasa, buranı bir göstərək. Bax, görün ki, bir... Bax, buyurun, bircə saniyə. Qoy, yaxın gəlsin kamera. Bax, sevgi budur da, Mehriban xanım. Bax, sevgi. Bu sevgi bizi öldürəcək. Samir, deməli, tamaşaçısı var verilişin. Bax, sevgi budur, bax. Oxuduğumuz, oxumadığımız, hər bir kəsə təşəkkürümüzü bildiririk. Yaxşı ki, izləyirsiniz, yaxşı ki, varsınız, sevginiz üçün təşəkkürümü bildirirəm. Allah hər bir kəsi var eləsin, minnətdaram. Sevginizə görə minnətdarıq hər birinizə. Və salam necəsiniz? Sizin qonaqlarınızı salamlayırıq. Balakəndən yazırlar. Özə fərqli-fərqli rayonlarımızdan yazırlar. Sonra Nəbə adlı bir izləyicimiz salamlayır hər birimizi. Vəfa xanım sizə xüsusi salamlarını çatdırır. Təşəkkür edirəm. Sonra xahiş edirik bizim də SMS-lərimizi çatdırın. Gəncədən yazırlar, Şəmkirdən yazırlar, İmişlidən 61-88. Adessadan yazanlar izləyicimiz var, Bəhrus adlı izləyicimiz 50-97 nümrəsindən yazırlar. Niyə mesajlara baxılmır? Artıq şikayətə başlayıblar. 77-37 baxılır, sadəcə SMS-lər çoxdur. Bizim də salamlarımızı çatdırın. Bizim də salamlarımızı çatdırın. 02-30 nümrəsindən yazırlar. Salamlar olsun qonaqlarınıza. Bizim də salamlarımızı çatdırın. Hansı haradan yazmışam, onu yazmayıb. 02-30. Sonra Masallıdan, Lənkərandan, sonra Xudatdan yazanlar var, Tərtərdən Gülnar yazır, göndərir. Hamınıza təşəkkür edirəm, əziz bizi izləyənlər. Və artıq yekunlaşırıq. Vaxtımız burada sona çatır. Bizə ayrılan vaxt. Mehriban, sənə təşəkkür edirəm. Maraqlı veriliş keçdi. Vəfa xanım, sizə təşəkkür edirəm. Siz sağ olun dəvət üçün və çox şad olun ki, bir sac ayaq olaraq üç Qarabağlı bir məkanda oldu. Və mən bugün üçün çox sağ olun və xanımı da çox yaxından tanıdım. Gün o gün olsun ki, Ağdamda, Şuşada yaradılmış televiziyada qonaq olaq. İnşallah. Əziz tamaşaçılarımız, Mehriban, dur gəl, sonda sən İrfanla yekunlaşacaq. Hörmətli tamaşaçılarımız. Tamaşaçımız istəmişdi, Aybalan. Aybalan olacaq. Və mən
Sonda əziz tamaşaçılarımız, SMS yazan, yazmayan, bugün ekran karşısında bizi izleyen bütün izleyicilerimize teşekkür ederim. Yaradıcı heyetimize teşekkür ederim. Bir balaca texniki kusurlar oldu səs rejissorumuzun adına da. Çünkü görsənəm mənəm, herhalde mən onun adına da izleyicilerimizden üzül istəyirəm. Sabah eyni saatte, eyni vaxtda görüşmək ümidiyle. Allah her birinizi korusun. Sonda Mehriban'ın güzel bir ifası. Buyur. Körülmüşəm ya.